Salam gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov həmişəkimizin qarşınızdayam. Mən son axırıncı 10 gündə bu show biznesin yaxşılarından uzaq, bu üzdən irağlarından danışıram. Bəzən irad tutur ki, başqa tema yoxdur. Yox, yoxdur. Həmin o irad tutanlar. Show biznesi adam eləyənlər sizlərsiz, əziz izləyicilər. Onları pula çatdıranlar sizlərsiz. Onları adam eləyib ortaya çıxardanlar sizlərsiz. Və onlara bu ev eşi, bahalı maşınlar alan sizlərsiz. Niyə görə bunlar? Halbuki hamınız rast gəlirsiniz, hamınızın da pisinə gəlir. İkinci Qarabağ savaşından sonra şəhid bağlarımızın, Allah qəni-qəni rəhmət eləsin, valideynləri, ailələri, qazilərin, özləri, valideynləri və vuruşanların valideynləri bir şey ki, mən ondan o haqda ayrıca çəkiliş eləyəcəm. Tolik kimlərini ağız açırlar ki, bayram nurlarını ağız açırlar ki, bizə kömək eləyin də. Ölüblər bu show bizneslər. Və onlar pakamiz yardım eləməyincə ya. Çünki onlar sizin sayənizdə adam olublar. Bir-iki əfər yaxşılarından uzaq. Nə qədər ki eləməyincə, mən hər gün onlardan danışacağım. Hə, bu günlərdə mən səhnəmizin divası, səhnəmizin, necə deyir, şıltaq qızı, və səhnəmizin cavanlıqda soskası indiki xalq artisti Aygün Kazımova. Ya sən niyə elə dedin? Faktar. Mən faktarla danışacaq. Aygün Kazımova 95-ci ildə bir 3-4 ay aramızda salam mələkim olub dostluq eləmişik. Mən onda cavanlıqda ən güclü gedən vaxtlarım idi. Yalan deyirəmsə, Cavanşir Məmmədov Allah şahididir. Baxmayaraq Cavanşirlə aramda bir balaca soyuqluq oldu. Yenə mən hardasa mən səf oldum, hardasa o səf oldu. Yenə yoluna qoyduq. Cavanşir Məmmədov o vaxt qırmızı qəsəbə, Qubada bütün toylarını hansı müğənni desə ki, mənəm, mənəm deyən müğənni, mən eləmişəm, mən eləm, yalan deyirsən. Hər gün Cavanşir Məmmədov Qubada yaxudlərin toyunda idi. Bir gün səni ağ rəngində səhv eləmirəmsə yumru far edinə Cavanşirin bir maşını var idi. Yalan deyirəm, ay Allah. Cavanşir Məmmədov Firuzə xanım öz dəstəsindən Qubaya toyu getdi. Dedi, ay günə gedək də sənə də aparan bir 5-10 maya qazan günə. 95-ci il, dəqiq 95-ci il. Saat 9-da dolardı. Dedi, ay Maksud, haradasan yıxdı məni. Dedi, sən can, gəl bu ay günə apar, yoxsa burada vəziyyət pisdir. Mən özümü Qubaya çatdırdım ki, Qubalılar səni döymək istəyirlər. Niyə? Pulundan 500 maa kəsmişdilər, 500 maa. Dedilər, oxuya bilmirsən də, sənə bura niyə götürüblər? Elə də qısa giyinmişdin ki, Quba arvatları yahudilər, qırmızı gətir. Sənə az qala cırıq-cırıq eləsinlər. İndi orada da biraz mənə tanışlarım vardı. Yalvar, yaxır elədim, dedim, ay gün 500-ü mən verəcəm, gəl otur maşına. Səni gücdən oradan qaçıtdım. Ay gün kəzmələ, sən o vaxtdan pul yığan olmuşsan, sən o vaxtdan Bakının alverçilərinə, o alverçi yoxdur ki, borcu olmasın, fırladırdın pulunu vermirdin də. Günlərin bir günü Rıza Quliyev, ailə qurdun oyuna, 94-cü il. Mənlə də elə 93-dən cükküldəşirsən, sənlə tanışdığımıza deyəcəm sənə ki, biləsən, keçmişi unutmayasan. Həyat rejinsin yanında Vəfa var idi qız padruqum. Aygün 4-cü mərtəbədə olurdum. Bir gün mən gəlib səni oradan götürəndə evə girdim. Sən də dalımda çıxanda həmin o padruqonu səhə satmışdı. Rıza Quliyev qapını açdı. Kəbinli zaqısı həyat yoldaşıydı. Mən cavan adam, o da özünə görə bir Rəsul Quliyevin qohumu bək gedir də. Bıçağının, xəncərinin dalı da kəsir, yaxası da kəsir. Tutdu yaxamına, dedim, bir dəqiqə əlvi çək. Dedi, bu mənim həyat yoldaşım. Nə ondan soruş, mənim yanımda nə gəzir? Tutuldu səni götürdü saçınla, bastı maşına apardı, özü bilərsən, mən də çıxdım getdim işimin dalıysam. Aygün Kazımova, indi danışanda qeyrətdən, namusdan danışırsan. Allah Alla Pugaçova başına daş salmasın ki, o mat saldı da nənələrin nəvələri almağı. Alla Filipi alan kimi, boşananda hamısı ilə ağlayır, Rıza yazır. Aeroportda neynədin, neynəmədi, torbasını tükdülər, silahla apardılar, başladın ağlamağa efirdə. Bu yanlarda Namiq Qaraçıxırla, mən nəyə görə edim, nənələr nəvəni alır?
Bunu caynağa saldım. Bundan da çıxandan sonra depresyondayam. O mahnını yazdım. Sənlə tanışdığımı deyim Aygün Kasımova. Cəhənin vaxtı idi. Topal Nurəddin var idi. Amon idi, nə idi? Yalan deyirəmsə deyərlər. Bakı Mərdəkan yolunda Eytram restoranı vardı. Yolun qırağında Eytram. Həmişə ora amonçular yığışırdılar. Nurəddin də orada bəkkidən vaxtı idi Topal Nurəddinin. İskəndər həm də onun sağ əli idi. Allah İskəndər həm də ona rəhmət eləsin. Yığışmışdı bir 20 nəfər. Biz görmüşük ki, bütün məclisdə. O vaxt onların ən bəkkidən vaxtı idi də. 91 idi, 90. Yalan deyirəm, ay Allah. Biz sənin orada tanış olduq. Mən də oturmuşdum Nurəddinin yanında. Cavan oğlan da. Necə olsa, Aygün Kazımov, o vaxt sevirdin Nurəddini. Görmüşük, o vaxt cəmat hamısı bir müğənni stola qaldırıb oxudurlar. Belə də nə gəldi eləyirlər. Nəsə 20 dənə amonçu var idi. Nurəddin dedi, gir də stolun altına. Sən o stolun altına girdin bir 20 dəqiqədən sonra çıxdın. Neynədin, neynəmədin, yenə özün bilərsən. Aygün Kazımova, keçmişi unutma. Oldu? Heç vaxt keçmişi unutma yenə. Bud Dobr, ikinci Qarabağ döyüşlərində şəhid ailələrinə, ikinci Qarabağ döyüşündən qazilərə və ikinci Qarabağ döyüşündə bugünkü gün oradan hələ təxris olunmayıblar olan qardaşların ailəsinə kömək elə. Sənə xalq artisti verənin nə deyərdim elə? Mən hava yerə demədim ki, cavanlıqda da sos qeydim də. Mən bunu elə bilə demərəm. Yalan deyirəmsə, çıx efirə cavabımı ver. Çağır məlindən Maksud Mahmudov, yalan danışırsan. Bizim ikinci Qarabağ döyüşündən sonra qazilərimizin, orada vuruşan balalarımızın, şəhid ailələrimizin problemlərini həll eləməyən icra başçıları və məmurlar, beqeyrətlər, tolik kimlər, kimdir ki, onlar üz tutublar tolik kimlərinə. Sağ olun, əziz əzizlər. Əziz xanımlar, əziz analar, bacılar, əgər ağzımdan yenə artıq nəsə çıxdısa, üzr istəyirəm. Mən fakt danışıram. Sağ olun.